Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən gün onkoloji xəstəlikdən 46 yaşında dünyasını dəyişən telejurnalist Natavan Babayeva səhv diagnoz qoyulduğu deyilən tibb üzrə fəlsəfə doktoru Azərbaycan Tibb Universitetinin onkologiya kafedrasının dosenti Tamara Quliyeva iddialara cavab verib. Biqaz xəbər verir ki, Tamara Quliyeva Telegraf.com-a xəstənin yanlış əməliyyat və müalicə etməsi ilə bağlı ailə üzvləri və jurnalist Qənirə Ataşovanın fikirlərinə açıqlama verib. Ümumiyyətlə, Qənirə Ataşovanın vəziyyətdən xəbəri yoxdur. Mən heç xəstəni əməliyyat etməmişəm. Xəstə hər iki orqanının onkoloji xəstəsi idi. Qeyd edək ki, Qənirə Ataşova ötən gün Natavan Babayev haqqında sosial şəbəkədə paylaşım edərək bu sözləri yazıb. Onu Bakıda Toma adlı bir həkim əməliyyat etmişdi. Əməliyyatdan sonra bədənində səpkilər yarandı. 7 ay həmin həkim səpkilərə allergiya deyib müalicə etdi. Onun getdiyi allergolog Natavana səndəki problem onkolojidir dedi. Onkolog xanım isə Natavana əksini dedi. Beləcə Natavan Türkiyəyə dünyaca tanınmış onkolog Gülbaşarının yanına getdi. Profesor ona bu səpkilər metazazdır dedi.